Cavanşir müəllim, bu günlərdə sizin sağlamlıq vəziyyətiniz haqqında müxtəlif istiqamətli məlumatlar da tevajlandı, əfsusda olsun ki. Bugün sağlığına qovuşan Cavanşir Quliyev və belə deyək, əhval-ruhiyyəsi keyfi yerində olan Cavanşir müəllim, onlar nə demək istəyir? Əslində mənim üçün əyləncəli bir şey oldu. Yəni, dost tanışlar, qohum əqrəba bəzən yəni əsəbləşənlər oldu, amma mən deyirdim ki, əsəbləşməyin, mən ilk adam deyiləm. Hələ Amerikan yazıcısı Mark Twain qəzetdə özünün ölümü haqqında bir xəbər oxumuşdu vaxtilə. Və o qəzetə sonra səhərisi gün məlumat göndərib demişdi ki, mənim ölüm xəbərim birazcık şişirdilib. İndi mən də təxminən onun deyimi ilə cavab verirdim ki, narahat olmayın, biraz şişirtmişsiniz. O qədər deyil. Yəni, əyləncə kimi qəbul edirəm. Mən bunun səbəblərini təbii ki, bilirəm. Yəni, uzun illər ömrüm boyu jurnalistlərin içində dolandığım üçün səbəbini bilirəm. Reyting istəyidir. Bəlkə də bu da təbii bir istəkdir. Yəni, xəbəri ilk çatdırmaq istəyidir. Bəzən tutmur xəbər, bəzən tutur. Ona görə də mən buradan demək istəyirəm ki, mən o xəbəri verən adamlardan heç də incimirəm. Çünki bilirəm ki, yəni mənə qarşı pis niyyətlə verməyiblər. Sadəcə xəbəri eşidib, tez inanıb o xəbərə, tez vermək istəyiblər o xəbəri. O yüzden heç bir problem yoxdur. Cəmanşir müəllim, deyirlər ki, yanlış ölüm xəbəri insanın ömrünü də uzadır. 100 yaşasınız, biz nə deyək? Təşəkkür edirəm, amma 100 yaşamaq üçün sağlamlıq lazımdır əsas. Yəni, hər şey öz yerində sağlamlıq lazımdır. Mən də buradakı həkimlərə minnətdaram. Yüksək səviyyəli həkimlərdir. Bu Acıbadəm Hastanəsinin bilənlər bilir. Həkimləri, doktorları çox yüksək səviyyəlidir. Təşəkkürlər Cavanşir müəllim. Son olaraq, Bakı dönüşü planlayırsınız bu yaxın vaxtlarda? Təbii ki, yəni hər şey yolunda geçsə, mənim bərpam yolunda geçsə, həftə sonu, bəlkə də obusə həftənin başında Bakıya gəlmək istəyirəm. Çünki işlər, güclər var, tökülüb qalıb, davam eləmək lazımdır işləri. Yəni, həyat davam eləməlidir, mən elə hesab eləyirəm. Bunun üçün heç bir maniyyə yoxdur.